Değerli izleyiciler, proqramın əvvəlində də bildirdim. Biz bugün iki önəmli məsələ ətrafında müzakirə aparacağıq. Təbii ki, birinci diqqətləri yönəldəcəyik. Mayın 14-də Brüsseldə keçirilən üç tərəfli görüşə və həmin görüşün nəticələrinə. Sonraki mərhələdə isə biz qardaş Türkiyədə keçirilən seçki marafonu ətrafında müzakirə aparacağıq. Diqqətinizə çatdırım ki, bizim bugünkü müzakirədə iştirak edən qonağımız, televiziyamızın əməkdaşı, siyasi şərhçi, politoloq Rasim Zeynalovdur. Rasim mənim, xoş gördük, sabahınız xeyir olsun. Ötən gün Azərbaycanın diqqəti iki istiqamətə yönəlmişdi. Brüssel və təbii ki, qardaş Türkiyə. Və Brüssel görüşündə Paşinyanla Şarl Mişel arasında olan görüş, Şarl Mişellə Cənab Prezident İlham Əliyev arasında olan görüş və üç tərəfli görüş. Və təbii ki, bugünə qədər olan bir çox proseslərdə Paşinyanın konkret mövqe sərgiləməməsi, müəyyən danışıqlardan qaçması, tez-tez Rusiya səfər eləməsi və təbii ki, Rusiyanın təlimatı ilə bəzi addımlarını redaktə eləməsi və bütün hallarda bu həm Ermənistan cəmiyyəti tərəfindən ciddi tənqidlərə məruz qaldı, digər tərəfdən isə Ermənistandan kənarda, yəni dünyanın müxtəlif ölkələrində yaşayan erməni siyasi ekspertlər də Paşinyanın bu addımı ilə bağlı öz tənqidi fikirlərini səsləndirdilər və təbii ki, Paşinyanın belə oyun oynaması daha çox vaxt tutmaq və eyni zamanda Türkiyədəki seçkilərin nəticələrinə bu və ya digər formada ümid eləmək, eyni zamanda Rusiyanın Paşinyana doğru olan o bəzi acıqlı vəziyyətini hansısa bir formada suçiləmək, özünü Rusiyanın qoltuğunun altında göstərmək, bu kimi hallar müşahidə olunan hallardır. Amma önəmli məsələlərdən biri Brüssel formatının bərpa olunmasıydı. Nəzərə alsaq ki, Brüssel formatına çox ciddi şəkildə maniyyə törədən bir mənalı formada Rusiyadır. Heç vaxt Brüssel formatını Rusiya dəstəkləməyibdir. Hətta çalışdığı qədər bu prosesə mani olmağa cəhd göstəribdir və bununla bağlı da müəyyən bir dırnaqarası uğurlara da nail olubdur. Sərhəddə gərginlik, təxribatlar, eyni zamanda dərhal Paşinyanın Moskvaya dəvət olunması, həm görüş öncəsi, həm görüşdən sonra bütün bunların hər birisi bir mənzərəni açıq şəkildə ortaya qoyur. Rusiya bir mənalı şəkildə Cənubi Qafqazda, Qarabağda sülhün təmin olunmasında maraqlı deyil. Bu artıq aksiomadır. Amma Brüssel görüşündən bu və ya digər formada gözləntilər də vardı. Və eyni zamanda Brüssel görüşündə bəzi belə deyək, məqamların yaxınlaşdırılması mümkün idi və bu proqnozlaşdırılan bəzi detallar var ki, onlar demək olar ki, öz təsdiqini tapdı. Siz necə düşünürsünüz? Üç tərəfli görüşün nəticəsi ümumilikdə bu prosesin sonrakı mərhələdə sülh istiqamətinə yönlənməsi baxımından nə dərəcədə əhəmiyyət kəsb edir və gözləntiləriniz nədəndir? Buyurun. Təşəkkür edirəm. Əvvəla təmsilçilərin diqqətinə onu çatdıraq ki, Brüssel formatında görüş ilk dəfə deyil. Əvvəlki görüşlərdə xatırlayırsınızsa, ümumiyyətlə bu prosesin moderatorluğunun Avropa İttifaqı tərəfindən edilməsi bir sıra siyasi analitiklər tərəfindən müqayisə olunub Rusiyanın moderatorluğu ilə. Və əslində, bu müqayisədə xeyli fərq ortaya çıxır. Belə ki, Rusiyadan fərqli olaraq Avropa İttifaqının moderatorluğunda Cənubi Qafqazda sülhün və təhlükəsizliyin təmin olunmasında Avropa İttifaqının marağı, xüsusilə iqtisadi layihələrin dinç və təhlükəsiz şəraitdə həyata keçirilməsində, xüsusilə logistik, nəqliyyat böyük layihələrinin həyata keçirilməsində Avropa İttifaqının və eləcə də ümumilikdə Vaşinqtonun özünün də marağı ortadadır və əslində Brüssel formatında görüşlər məhz bu istiqamətdə fokuslanır. Bəs Moskva, bilirsiniz ki, Cənubi Qafqazda, nəinki Cənubi Qafqazda, ümumiyyətlə post-sovet məkanında münaqişələrin sülhə və təhlükəsizliyə ciddi təhdid yaradan hadisələrin kökünə getdikdə bunun hamısının Moskvanın projesi olduğunu, Moskvanın proyekti olduğunu görmək mümkündür. Moskva əslində bulanlıq suda balıq tutmaqda həvəsli bir oyunçuya çevrilibdir və bir tərəfdən də Ukraynada başlatdığı böyük savaş kontekstində belə demək mümkünsə,
maksimum dərəcədə çalışır ki, özünün yaratdığı köhnə postsovet məkanındakı münaqişələr, ocaqları sönməsin. Közü üfürməklə oranı yenidən alovlandırmağa çalışır. Və bu baxımdan da elə Brüsseldən qabaq Vaşinqtonu mən istərdim diqqətinizə çatdırım. Vaşinqtonda Amerika Birləşmiş Ştatlarının dövlət katibinin moderatorluğu ilə Anthony Blinken moderatorluğu ilə Ermənistanın və Azərbaycanın xaricilər nazirlərinin görüşü Moskvada ciddi narahatlıq yaratmışdı. Ümumiyyətlə birinci dəfə deyil. Nə vaxt ki siyasi sülh və təşəbbüsləri Avropadan, ümumiyyətlə Amerikadan, Cənubi Qafqaza sülh təşəbbüsləri irəli sürülürsə, hökmən sərhəddə hər hansı bir yəni provokativ insidentlər baş verir. Bu özdə Moskvanın dəst xətti ilə olur. Bu yəni o hiss olunur. Qalan vaxtlarda bax baxın. Sərhəddə Ermənistan Azərbaycan arasındakı münaqişə nə vaxt ciddi şəkildə alovlanır? O vaxt ki sülh danışıqları ilə bağlı proses istər Brüsseldə, istər Vaşinqtonda başlayır. Və bu zaman Moskva özünün təpkisini göstərir. Və hər iki tərəf itki verir təbii ki. Bu nə Azərbaycana sərfəli deyil, nə əslində ağlı başında olan hər bir kəs başa düşür. Bunu o cümlədən Paşinyan da başa düşür. Ermənistan da çalışır. Lakin Ermənistanın mövqeyi ilə Azərbaycanın mövqeyi bir deyil. Əvvəla Ermənistan demək olar ki, iqtisadi cəhətdən Moskvadan tam şəkildə asıldı. Qazından tutmuş işığına qədər bütün infrastruktur Moskvanın əlindədir və bu rüçaqlardan istifadə edərək Paşinyana çox qısa bir müddətdə qulaq burması verə bilir. Və o zaman onda o uşaq kimi gedir, başlayır Putinin yanında yer almağa. Amma amma həm də biz burada düşünürəm ki, bir məqamı diqqətdən qaçırmamalıyıq. Həm də görünən başqa bir mənzərə var. Bugün Paşinyan heç də orduya tam şəkildə nəzarət edə bilmir. Bilavasitə Rusiyanın oradakı o emisarı funksiyasını yerinə yetirən şəxslər lazım olan anda Moskvadan düymə basılan kimi başlayırlar həmin o silahlı gərginliyi yaratmağa. Tamam, elə doğrudur. 5-ci kolon. Onlarda da var. Yəni Ermənistanda özü də güclüdür. 5-ci kolon Paşinyan maksimal dərəcədə manevrlər eləyir və təbii ki, Paşinyanın 9 mayda Moskvada paradda iştirakı da Qərbdə heç də bir mənalı qarşılanmadı. Qərb çox ciddi şəkildə təsir göstərdi və tənqid elədi. Və digər bir tərəfdən də Ukraynanın rəsmi dairələri ümumiyyətlə Paşinyanın o iştirakını xəyanət adlandırırlar. Və bundan sonra Paşinyanın Brüsselə səfəri və təbii ki, orada müzakirə olunan məsələlər, orada bəzi məsələlər qapalı şəkildə müzakirə olunur. Çünki, baxın, Rusiya qulaqlarını lokator kimi cütdüyüb, bu prosesin nöqtə bə nöqtə vergülünü izləməklə məşğuldur. Görək nə oldu. Ona görə də bəzən orada elə informasiya verilir ki, o xüsusilə Vaşinqtonda olan informasiya, mənim fikrimdir, subyektiv fikrimdir. Vaşinqtonda əldə olunan razılaşmalar başqa fonda verildi. Rusiyanı sakitləşdirmək, Rusiyanı aldatmaq üçün belə demək, o fonda verildi ki, hələlik heç bir razılığa gəlinmir. Amma kifayət qədər sülh danışıqları ilə bağlı xeyli irəliləyiş olubdu. Elə indiki, yəni mayın 14-də olan Brüssel görüşündə də kifayət qədər bu sahədə demək, razılaşmalar əldə edilibdir. Və xüsusilə sərhədlərin müəyyənləşdirilməsinə Moskva pozuculuq fəaliyyəti irəli sürə bilər. Moskva bəzən belə deyək də, bu hərbi gərginliyi artırmaqla və dəfələrlə də bəyan eləyibdir ki, Qafqazın ümumiyyətlə dırnaq arası yiyəsi mənim. Yiyəsi mənim. Çar Rusiyası dövründən Qafqazda ərazilərin bölgüsü Çar Rusiyası tərəfindən, Ruslar tərəfindən aparılıbdır. Mən yeri gəlmişdən tamaşaçıların diqqətinə bir şey çatdırmaq istəyirəm. Afrikanın xəritəsinə bir fikir verin. Bilirsiniz də uzun müddət müstəmləkəçilik ərazisi olduğuna görə bir çox ölkələrdə dövlət sərhədləri adətən çaylar, geografik formatda bölünür. Dağ silsilələri ilə, çaylarla. Amma Afrikada belə paralel düzgün xəttlər, bu o müstəmləkəçilərin vaxtı ilə xətt keşi qoyub xəritə üzərində çəkməklə sərhəd müəyyənləşdirmək. Əslində elə rusların da, yəni elə çar dönəmindən də, sovet dönəmindən də bu sərhəd
bölgüleri, Moskvanın, Rusların sərhəd bölgüsü ədalətsiz özlərinin ağılına gəldi. Görmüşsünüz, məsələn, anklavlar yaratmaqla müəyyən burada məqsəd nə idi? O cümlədən iqtisadi asıllıq, məsələn, tutaq ki, xam mal istehsalına çevirmişdi Azərbaycan ərazisini. Məsələn, tutaq ki, pambığı burada əkirdilər, mahlacı da burada eləmək olardı da. Mahlacı aparıb Gürcüstanda niyə eləyirdin ki? Sən daş kəsənin filizini aparıb. Yəni, məsələ nədən ibarətdir? Məsələ bundan ibarətdir ki, Ermənistan-Azərbaycan tərəfi əslində ikilikdə oturub özləri məsələni çox rahat şəkildə müəyyən edə bilər, ədalət şəkildə. Sadəcə bu məsələni Moskva qoyub. Və çox maraqlıdır ki, heç vaxt imkan vermirlər ki, iki ölkənin liderləri istədikləri seçdiyi bir ərazidə, deyək ki, Gürcüstanda, Türkiyədə, hətta ola bilər bir Baltik ölkələrində, bunlar təhbətə görüşünlər və bu məsələni çözünlər. Rusiya bir mənalı şəkildə belə deyək, Paşinyanı bu addımları atmağa qoymur. Bu bir mənalıdır. Və, biz Brüssel görüşündən sonra Charles Michel'in bəyanatına diqqət yetirsək, görərik ki, çox önəmli detallar vurğulandı. Hə. Təbii ki, bunun biri sərhədlərin delimitasiya və demokrasiya məsələsi ilə bağlıdır və sərhədlərin artıq təyin olunması ilə bağlı irəli atılmış addımın olduğu diqqətə çatdırıldı. Hər iki ölkənin bir-birinin ərazilərini tanıması, təbii ki, 91-ci ildə Almata bəyannaməsi əsasında bunların tanınması həyata keçiriləcək və düşünürəm ki, son günlər Azərbaycan cəmiyyətinin narahatı ilə başqa bir məsələyə də orada aydınlıq gəldi. Bu, yolu azaraq ermənilər tərəfə keçmiş əsirlərin taliyyə ilə bağlıdır. Bununla bağlı nə deyə bilərsiniz? Çünki Paşinyan orada onunla bağlı öhdəlik götürüb ki, həmin şəxslər buraxılacaqdır. Paşinyan heç olmasa bu dəfə sözünün üstə dura biləcəkmi? Belə deyək, Brüssel formatındakı görüşlərdə sərhədlərin delimitasiya, ümumiyyətlə, bu Qarabağda son dövrlər əsas problem delimitasiya, ümumiyyətlə, Ermənistan-Azərbaycan arasındakı danışıqların əsas leitmotivi artıq Qarabağ deyil, birinci növbədə, yəni Ermənistan-Azərbaycan arasında sərhədlərin delimitasiyası və demarkasiya işlərinin başa çatdırılması ilə bağlıdır. Və bu baxımdan da güman eləyirəm ki, Brüsseldəki mayın 14-dəki görüş irəliyə doğru növbəti bir addım oldu və burada xüsusilə Almatada vaxtı ilə 91-ci ildə imzalanmış hər tərəflər, həm Ermənistan, həm Azərbaycan rəsmlərinin imzaladığı həmin bəyannamə əsasında sərhədlərin mövcud parametrlər nəzərə alınmaqla Ermənistan tərəfinin dediyi 29,8 min kvadrat kilometr Ermənistan iddia edir ki, mənim ərazim tanınsın. Mən də 86,6 min kvadrat kilometr Azərbaycan ərazisini tam tanıyıram. Yəni, bu ərazini əgər tanıyırdınsa, vaxtı ilə onda belə çıxır da. İşğalçı olduğunu bir daha təsdiqlədi. Əslində bugün bizim ərazi bütövlüyü tanımaqla 2020-ci ildə qazandığımız savaşa qədər olan hissədə özünün işğalçı olmağını rəsmən bəyan elədi. İddianı, yəni Ermənistanın o torpaq vaxtı ilə torpaq edir. 90-cı illərdə tutaq ki, Rusiyanın fitvası ilə bizim ərazilərinin işğalı məsələsi artıq erməni belə deyək, lideri öz dili ilə təsdiqlədi ki, demək, o addım qanunsuz, beynəlxalq qaydaların pozulması ilə müşahidə olunan addım idi. Və başqa bir tərəfdən də sərhədlər tanınarsa, belə deyək, vaxtı ilə SSR dövründəki həmin xəritələr nəzərə alınmaqla anklavlar da nəzərə alınmalıdır və bu təbii ki, yaddan çıxa bilməz. Qazağın 7 kəndi və Naxçıvanın Kərki kəndi, yəni artıq bu proses çərçivəsində geri qaytarılmalıdır. O geri qaytarılmalıdır və digər bir tərəfdən də siz dediyiniz o humanist məqsədlərlə atılan addımlar əslində bu dəfələrlə Azərbaycan tərəfindən müşahidə olunubdur. Azərbaycan dəfələrlə Azərbaycan ərazisinə təxribatçı terror əməlləri törətməyə keçən erməni xəfiyyələr, bəli, diversantlar, kəşfiyyatçılar dəfələrlə danışıqlar əsasında çox böyük güzəşt eləyərək onları azad edib buraxıb, amma bugün o iki hərbiçimizin Ermənistanda birinə hətta 11 ildir hərb cəzası kəsiblər qanunsuz olaraq. Yəni, bu qeyri-humanistikdir, əslində bu vəhşilikdir. Heç bir detal və sübut olmadan sadəcə yəni, dumanlıqda sərhədə azıb keçib
Özə silahsız. Ya, özə silahsız. Yəni, baxın, bu erməni xislətindən, ermənilərin Türkiyə, bizə, Azərbaycanlara nifrətindən doğan bir məsələdir. Baxın, Paşinyan da ermənidir. Paşinyanın heç də bizdən xoşu gəlmir. Ha? Təbii. Yəni, Paşinyan sadəcə məcburən, bir qədər də oturub belə fikirləşir, məcburən başa düşür ki, Ermənistan məhvə sürüklənir. Yəni, bu addımlarla, bu belə deyək, irticacı, irkçi addımlarla Ermənistanın axırı yoxdur. Yoxdur. Bu, əslində, həmin o irkçi addımlar Yerevandan çox Moskvaya, belə deyək, sərf eləyir. Və Moskva maraqlıdır ki, ümumilikdə faşist meyilləri, belə deyək, millətçi meyillər, qəsbkar, terrorist meyillər daha çox artsın ki, və burada suyu bulandırıb, o bulanıq suda öz məqsədləri üçün istifadə eləmək Moskva üçün daha asan olar. Ona görə də cüman eləyirəm ki, yəni Moskvanın mövqeyinin fərqli olaraq Brüsseldə əldə olmuş həmin razılaşma təbii ki, mütərəqqidir. Əgər prosesin tərəfi, sürətlənməsinə təkan verəcək. Təkan verə bilər, bəli. Və Rasim əlim, düşünürəm ki, burada Şarl Mişelin üç tərəfli görüşdən sonra səsləndirdiyi bəyanatda bir məsələni biz altını xüsusi çizməliyik. Şarl Mişel keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti ifadəsini işlətməklə həm sanki əlinin arxası ilə Makronun ağzına bir şillə vurdu. Eyni zamanda bu həm də Ermənistana bugün o dırnaq arası ki, Respublika, müstəqil, artsaq filan bu kimi ideyaları Ermənistanın ətrafında dövrüyə buraxan, ona dəstək verən ölkələrə də artıq açıq şəkildə bildirildi ki, bugün Avropa İttifaqının mövqeyi beynəlxalq hüquqa söykənib və eyni zamanda düşünürəm ki, bütün bunların həm də kökündə, mayasında duran İlham Əliyevin yüksək diplomatik bacarıqlarıdır və eyni zamanda orada diktə eləyən tərəf kimi necə deyirlər, onları fakt qarşısında qoymasıdır. Qısa bu Brüssel görüşü ilə bağlı fikirlərimizi yekunlaşdırmaq məqsədən qısaca bir məsələni istəyərdim sizin dilinizdən eşidim. Necə düşünürsünüz? Biz hazır ki, son Brüssel görüşünü, mayın 14-də keçirilən Brüssel görüşünü Azərbaycanın diplomatiya masasındakı növbəti uğuru kimi də dəyərləndirə bilərikmi? Tamamilə doğru buyurursunuz. Bu prosesin davamlı və zəncirvari davam etməsi əslində, belə deyək, problem özü o qədər dərin və köhlü problemdir ki, onu bir günün, bir saatin içərisində həll etmək mümkün deyil. Bu proses uzun müddət, yəni addım-addım irəlilədikcə həll olunacaq bir problemdir. Əslində, belə deyək, bu köhlü belə deyək, proseslərə köhlü nəzər salındıqda müəyyən dərəcədə indiyənə qədər xeyli uğurların əldə olunmasına şahid oluruq. Və burada təbii ki, Azərbaycanın siyasi hakimiyyətinin uğurudur bu və digər bir tərəfdən də həm də bu prosesdə beynəlxalq hüququn təcəlli basının sübutu kimi ortaya çıxacaq. Baxın, vaxtı ilə münaqişələrə separatizmə belə deyək, həm elə Azərbaycan arasında, həm də post-sovet mühkanında təkan verən qüvvələr pərdə arxasında olsa da bu günləri artıq proseslərdə hər kəsin siması, hər bir tərəfin siması aşkar olur, üzə çıxır. Yəni, sırf şəkildə ölkələrin ərazi bütövlüyünün dəstəklənməsi məsələsi bugün daha çox aktual ortaya qoyulub. Nəinki o separatizmə dəstək verilmədə bu müqəddarat, öz müqəddaratın təyin edilmə hüququ. Baxın, hətta artıq bu günləri bütün dünya liderləri artıq ərazi bütövlüyü məsələsini əsas önə çəkir. Çünki sülhün, təhlükəsizliyin təmin olunmasında əsas vasitə ərazi bütövlüyünün tanınması məsələsidir. Əks halda, yəni, belə deyək, mən yadıma düşür, məsələn, yadınızdadır da, Qazaxıstan prezidenti açıq şəkildə Putinin də yanında belə ifadə işlətdi ki, dünyada görün nə qədər xalqlar var. Hərə durub özünə dövlət yaratmaq iddiası ortaya qoysa,
görün dünya nə günə düşer. Bu aslında elə birinci Rusiyanın nə günə düşəcəyini deyir. Çünkü Rusiyanın özünde bu parçalanmanın olması için kifayet kadar mümkün şərait var. Mümkün şərait var, tamamıyla doğrudur. Yani bu onu sübut edir ki, artık separatizm dövrü yekunlaşır. Yani o dediğiniz kimi arsaq, sarsaq meyilləri, bu Ermənistanın özündə də artıq dərk eləyirlər ki, beynəlxalq hüquq, ədalət bu şeyləri qəbul eləməyəcəkdir. Buna görə də bu baxımdan, məsələn, Ermənistanda elə bir ailə yoxdur ki, 44 günlük 2-ci Qarabağ savaşında bir əzizini itirməsin. Bugün erməni ailələrinə lazımdırmı yenidən münaqişənin alovlanması? Xeyr. Məsələn, o qondarma... Özü güclü Azərbaycanın qarşısında yenidən tamam, bir münaqişə meyilləcək. Bəli, erməni xisləti təbii ki, özlərini onlar yahudilərdən də biş sayırlar. Amma ən gic millət. Ən gic millətdir. Amma başa düşürlər ki, indi özləri başa düşür ki, yəni belə bir məqamda sülh danışıqlarının alternativi yoxdur. Bu qondarma qurumun əski parçasının əks olunduğu bir poster vurulubdu. Bu sosial şəbəkələrdə erməni səqimiyyətində var idi. O posteri erməni qadınları elə cırıb atıblar. Onun videosu da var sosial şəbəkələrdə. Ermənistan cəmiyyətinə faciədən başqa bir şey gətirmək. Tamamilə doğru. Düz bunların o beyinləri daşınaq ideologiyası ilə, müxtəlif faşist ideologiyası ilə bunların beyinləri yuyulubdur. Amma içərisində bir qədər bir kəsim var ki, az bir kəsim var ki, onlar dərk edirlər ki, bu gedişat yaxın gələcəkdə Ermənistana ümumiyyətlə heç bir şey vəd eləmir. Hətta Ermənistanın özünün gələcəyini sual altında qoyur. Elə Moskvaya səfəri paradda iştirak çərçivəsində Paşinyana yönəlik təhdidlərə cavab var. Paşinyan çox gülməli bir cavab verdi. Əslində, gülməli cavabın içərisində bir həqiqət də gizlənirdi. Dedi ki, əgər Rusiya bizim hərbi tərəfdaşımızdır, müttəfiqimizdir, mənim orada iştirakım normaldır və bir də əgər Rusiya Ukraynada məğlub olarsa, onda vay bizim halımıza, çünki bizim özümüzün gələcəyimiz sual altında olacaq. Bu həm də acı bir etiraf idi ki, bunlar həqiqətən də Rusiyanın quyruğundadılar və Rusiya hara geçsə bunlar arxasınca sürüyəcəkdir. Amma bugün dünyanın reallıqları, dəngələrin dəyişməsi, siyasi proseslər olan münasibət, çox sürətlə cərəyan eləyən hadisələr onu deməyə əsas verir ki, Ermənistanı Rusiyada xilas edə bilməyəcək. Ermənistanın xilası əslində özünün və Azərbaycan olan münasibətinin qonşularla münasibətin necə qurulmasından asılı olacaq və sonda istəyərdim Charles Michel'in bəyanatından bir məqamı da diqqətə çatdırım ki, Charles Michel vurğulayıb ki, Avropa İttifaqının gizli gündəliyi yoxdur. Bunun bizim yeganə məqsədimiz Azərbaycan və Ermənistana əhatəli və ədalətli sülhə nail olmaqda kömək etməkdir. Biz birgə səylərə dəstək verməyə hazırıq. Ən vacib amillərdən biri də Brüssel görüşünün mümkün qədər tez-tez keçirilməsi barədə əldə olunan razılıqdır. Artıq iyul ayında növbəti görüşün keçirilməsi planlaşdırılır. Burada ola bilsin ki, Macron və Almaniya kansleri Scholz'un iştirakı ilə bu görüşlər baş tutsun. Eyni zamanda oktyabrda Granada'da keçiriləcək deməli bir zirvə görüşü var. Avropa Siyasi Birliyinin zirvə toplantısı. Həmin toplantıya da Azərbaycan prezidentinin və Ermənistan başnazirinin dəvət edilməsi gözlənilir. Təbii ki, biz prosesləri izləməkdə və müşahidə eləməkdə davam edəcəyik. Bütün hallarda Azərbaycan bugün ortaya qoyduğu mövqeyi ilə həm beynəlxalq hüquqa, həm də Azərbaycanın konstitusiyasından irəli gələn haqlarına olan münasibətini necə deyərlər, o masaya yansıdıbdı və Azərbaycanın uğur qazanması, Azərbaycanın bütün hallarda əldə elədiyi uğurlar təkcə Azərbaycan və Ermənistan üçün yox, ümumiyyətlə Cənubi Qafqaz üçün sülhün təhlükəsizliyinin təmin olunması nöqteyi nəzərindən mühüm bir addımdır. Rasim müəllim, istərdim qayıdaq qardaş Türkiyədə sözün əsl mənasında çox möhtəşəm seçki marafonuna. Birinci növbədə təbii ki, biz burada vurğulamalıyıq seçki mühiti, seçki mədəniyyəti, siyasi sahədə olan çox önəmli imkanlar, hansı ki, hər bir siyasi liderin, hər bir siyasi partiyanın, hər bir siyasi qurumun çox rahat, azad və ədalətli şəkildə öz təbliğatını qurması. Bu artıq seçkiyə qədərki prosesdə biz bunu müşahidə elədik, dünyanın da gözü qarşısındadır. Və ən önəmli məsələ, may ayının 14-də Türkiyə seçicisinin 93%-in üzərində bir kəsiminin seçkiyə gəlməsidir. Bu, dünyada hesab edirəm ki, rekord göstəricilərdən biridir və zaman-zaman Türkiyə cəmiyyətini, Türkiyənin mövcud iqtidarını avtoritar rejim qurmaqda suçlayanlara hesab edirəm ki, həm də bir tərs şillədir. Çünki Türkiyədə
seçki prosesi üçün və ümumiyyətlə vətəndaşların özlərinin ifadə azadlığını tam şəkildə ortaya qoymaq üçün çox mümbit bir şərait var. Bu öz yerində və seçkinin nəticələri. Az qala deyərdim ki, Azərbaycan əhalisinin hamısının marağı, diqqəti Türkiyəyə yönəlmiş. Hətta mən özüm təxminən saat 4-5 radələrində artıq televizor qarşısından çəkildim və həmin ərəfədə gördüm sosial şəbəkələrdə minlərlə bizim insanlarımız Türkiyəyə gedən prosesləri izləyir. Hətta o necə deyirlər, səhəri diri gözlə açan xeyli sayda bizim vətəndaşlarımız oldu ki, Türkiyədəki seçkilərə o dərəcədə maraq göstərdilər. Təbii ki, Türkiyədə keçirilən seçkilər Türkiyənin yaxın gələcəkdəki ictimai siyasi həyatına təsir eləməklə yanaşı, həm də Türkiyənin son 20 ildə bir çox ərazilərdə, dünyanın bir çox nöqtələrində ortaya qoyduğu mövqe baxımından da önəm kəsb edir. Təbii ki, burada Cənubi Qafqazda gedən proseslər, Yaxın və Orta Şərqdə gedən proseslər, Suriya məsələləri və digər amillər. İmumi gəlinən qənaət ondan ibarətdir ki, Qərb bütün gücünü səfərbər eləyibdir Türkiyədə mövcud hakimiyyətin məğlub olması üçün. Bu açıq şəkildədir, burada gizli bir şey yoxdur və Qərb öz dəstəyini göstərməkdədir. Amma seçkidən də öncə hər kəsin belə deyək, bəlli bir mövqeyi vardı. Türkiyədə seçkilərin taleyini xalq həll edəcək. Türkiyə vətəndaşları həll edəcək. Həqiqətən də bu dünənki prosesdə özünü göstərdi. Və hazır ki, nəticələrin 100% sayılmaması və ümumi nəticələr seçkilərin ikinci tura keçmə ehtimalını çoxaldıbdır. Proseslərlə bağlı mövqeyiniz, fikriniz nədən ibarətdir? Buyurun. Təşəkkür edirəm. Xatırlayırsınız, biz seçki öncəsi də bu məsələyə toxunmuşduq. Əslində, qardaş Türkiyənin ən böyük, Türkiyənin tarixində böyük bir hadisə idi bu. Və bu məsələ də təbii ki, qardaş ölkə olaraq bizim vətəndaşları da ciddi şəkildə marağına səbəb olur. Və Türkiyədə, belə deyək, Türkiyədə keçirilən bu seçimlər Türkiyə dövlətinin bir daha yüksək demokratik dəyərlərə malik bir dövlət olduğunu ortaya qoydu. Türkiyənin bədxahları, belə deyək, düşmənləri, açıq deyək, yəni bunlar bu həmin mayın 14-də keçirilən seçkilərə çox böyük ümidlər bəsləyən düşmən qüvvələr də var. Yəni hal-hazırda bilirsiniz ki, bu belə deyək, türklərin özlərinin dili ilə desək, təbirincə desək, nəfəs kəsən bir seçim oldu. Daban-dabana yarışmalar. Hətta mən deyərdim ki, yəni demokratik qaydalar baxımından Türkiyədə keçirilən bu seçkiləri heç belə deyək, dünyanın ən demokratik, ən belə öndə gedən seçkilərindən də üstün seçkilər keçirildi. Baxın, Amerika Birləşmiş Ştatlarının özündə prezident seçkilərində kifayət qədər ciddi problemlərlə sonradan mətbuatda da gedir bu. Eyni zamanda 78-80% aralığında seçici iştirak elədi. Seçici fəallığına da irad yoxdur. Biri var ki, belə. Yəni, artıq hər kəsin, bütün dünyanın gözü qarşısında və müasir texnoloji avadanlıqlarla artıq canlı yayımla bütün dünya, canlı yayımla bütün dünya izləyir və burada kiminsə hansısa bir irad bildirməyə artıq heç bir. Digər bir tərəfdən məni duyğulandıran bir məsələ də o oldu ki, bəzən proqnozlar verilirdi ki, hələ seçki prosesində çox ciddi qarşıdurma olayları ola bilər, belə deyək, hətta ölüm, nə bilim, vətəndaş qarşıdurması, terror və s. Çox şükür ki, yəni həmin gün çox sakit keçdi. Təhlükəsizlik tədbirləri də çox üst səviyyədə qurulmuşdur. Bəli, yüksək səviyyədə keçdi. Digər bir tərəfdən seçki prosesi, bilirsiniz ki, tək seçki günündən ibarət deyil. Seçkidən əvvəlki mərhələ var, seçki günü var, bir də seçkidən sonraki mərhələ var. Seçkidən sonraki mərhələ ilə bağlı mən istərdim vaxtımızı çox almayaq. Demək, seçkidən artıq 10 dəqiqə vaxtımız var. Artıq bəllidir ki, prezident seçkiləri, yəni prezidentliyə namizədlər, o 3 namizəd ikinci tura qalır və burada bəzi fikirlər səslənilir ki, burada ən çox belə deyək, uduzan elə Kılıçdaroğlu oldu. Kılıçdaroğlunun o altılı masada, deyək ki, vaxtı ilə Erdoğanın yanında olan Davudoğlu ilə, sonra Əlbabacana, digər bütün hətta, belə deyək, o Karamollaoğluna
ayırdığı parlamentdə səslər CHP'nin elə bil ki ehtiyatından getdi. Bəli. Demək hardasa 37 CHP'nin 37 deputat yeri artıq onlara verildi də. Yəni onlar CHP'siz, Kılıçdaroğlusuz geçsəydilər bəlkə də heç bir yerdə tuta bilməyəcəydilər. Və burada uduzan əslində o CHP oldu. Yəni yeri itirən CHP oldu. Və seçkilərin o sonuçları artıq təhlil edildikcə hiss olunur. Xüsusilə Milliyyətçi Hərəkət Partiyasının Böyük Millət Məclisində gözlənilmədən xeyli yer alması. Hətta proqnozlar belə ki 10%-in altında yer alacaq, amma əksinə 10%-in üzərinə çıxmağı bacardı. Və digər bir tərəfdən sevindirici bir haldır ki, Türk millətçi kəsiminin öz mövqeyini ortaya qoyması bir tərəfdən yaxşıdır. Çünki Türkiyənin düşmənləri daxildən əsasən nə ilə parçalamağa çalışırdılar? Elə o demokratiya oyunları ilə. Və təbii ki, burada ən belə deyək, böyük kart Kürt kartıdır və HDP təbii ki, PKK-nın siyasi qanadıdır, indi Yaşıl Sol Partiya yenə onların siyasi qanadıdır, HDP-dən indi başqa bir belə deyək, siyasi qurum altında bunlar formalaşdılar və yenidən bu formada seçkiyə girdilər və təbii ki, burada Kürt faktoru çox mühüm rol oynayır. Baxmayaraq ki, siz də bunu dəqiq bilirsiniz ki, Erdoğan hakimiyyəti dönəmində, xüsusən də son 15 ildə Kürtlərin kompakt yaşadığı ərazilərdə infrastruktur layihələrinin icrası, o ərazilərdə sosial vəziyyətin yaxşılaşdırılması, bir sıra iqtisadi layihələrin icrası, kənd təsərrüfatının inkişafı üçün çox mühüm addımlar atıldı. Amma buna rəğmən bugün Kandildən, eyni zamanda digər nöqtələrdən kürdlərə yönəlmiş bir mesaj var. Hansı ki o, belə deyək, radikal olmayan kürdlər ki var. Hətta belə bir informasiyalar var ki, onlar dolayısıyla təhdid ediliblər. Siz bu seçkidə mütləq Kılıçdaroğlunu dəstəkləməlisiniz, əks halda sizin övladlarınız yenə dağlara çəkiləcəkdir, dağlara aparılacaqdır. Bu təhdidlər də var. Eyni zamanda Səlahəddin Dəmirtaşın səsləndirdiyi bir fikirlər təhlil olunanda onun arxasında yenə müəyyən o gizli qatlarda olan təhdidlər var. Və təbii ki, bu da müəyyən bir kəsimə təsir göstəribdir ki, bunlar Kılıçdaroğluna öz səslərini versinlər. Amma burada ən maraqlı məqam, bu mənim subyektiv baxışımda hesab edirəm ki, Erdoğanın B planının çox mükəmməl siyasi texnoloji baxımdan ortaya qoyulmasıydı. Burada söhbət parlamentdə çoxluğun qazanması və eyni zamanda o yerlərdə ki, Türkiyənin Erdoğan partiyasının mövqələri zəifi tutaq ki, Əskişəhərdə, Antalyada, İzmirdə, İstanbulun müəyyən bölgələrində və bu bölgələrdə deputat mandatı qazandı. AKP və burada, özür istəyirəm, 16 hökumət üzvü, hansı ki nüfuzlu insanlardır, burada Mövlüt Çavuşoğlu'dan, Hulusi Akar'dan tutmuş, vitse-prezidentlərə qədər, Fuad Oktay'a qədər bunlar deputat kimi qatıldılar seçkiyə və həmin ərazilərdə də bunlar uğur qazandılar. Necə düşünürsünüz? Erdoğan əslində bütün hallarda seçkinin gərginliyini və başa-baş mübarizəni nəzərə alaraq, əgər uduzardısa, növbəti mərhələdə təbii ki, burada məsələlərin bir çoxu parlamentdə, Böyük Millət Məclisində həll olunacaqdır. Eyni zamanda parlament respublikaya keçid, digər ölkələrlə olan strateji müttəfiq sənədlərinin ratifikasiya məsələsi. Düşünürəm ki, Erdoğan B planını məhz parlamentin üzərində qurmaqdan hətta prezidentlik postunu uduzsa belə, parlamentdə o uduzulmuş məsələləri kompensasiya edəcəkdir. Sizin fikriniz nədir? Düzgün addım idi. Yəni, baxın, əsasən CHP elə birinci turda belə deyək, qələbəyə ümidliydi. Yəni, dünənki proseslərin özü də bunu sübut eləyir. Yəni, bunlar ikinci tura qaldıqda artıq qəbul eləyirlər ki, ikinci turda uduzacaqlar. Digər bir tərəfdən, konstitusiya referendum keçirilməsi ilə bağlı olan səs verməni artıq AKP iqtidarı üçün çətinlik olmayacaq. 323 deputat yerinə, millət vəkili yerinə sahib olmaqla artıq koalisiyada ehtiyac duymayacaqdır. Kimdənsə koalisiya. Əgər yeni Rifah Partiyası da Erdoğan, yəni AKP ilə fikir birliyində olsa, bu avtomatik olaraq digər ittifaqın çox ciddi məğlubiyyətidir. Bəli, ona görə də yəni, bu baxımdan əslində çox düzgün addım idi. Siyasi cəhətdən düşünülmüş
ve yerinde düzgün adım atıldı. İkinci tura kaldıqda, tabii ki ikinci turda seçkilər 15 gündən sonra ikinci turda keçirildikdə, yəni elə bir mayın 14-dəki kimi ciddi o qədər gərginliyə güman edirəm ki, ehtiyac qalmayacaqdı. Məsələ artıq bitmiş hesab olunacaq. Digər bir tərəfdən də Sinan Oğanın bəli, Türkiyə siyasi gündəmində artıq bir Sinan Oğan faktoru var və seçkilərin ikinci tura keçməsi məsələsində Sinan Oğan faktoru çox ciddi rol oynayacaq. Dünən bildiyiniz kimi Sinan Oğan gecə bir açıqlama verdi və həmin açıqlamada hesab edirəm ki, çox şifrəli ifadələr işlətdi. Düzdür, dedi ki, biz bu dəqiqə kimin tərəfində olmağımızı ortaya qoymayacaq. Biz partiyanın ümumi, daha doğrusu blokun, ata blokunda biz bu məsələləri müzakirə edəcəyik. Bizim qarşıda kifayət qədər vaxtımız var və ondan sonra qərarımızı qəbul edəcəyik. Biz öz seçmənlərimizə müraciətimizi ünvanlayacağıq. Amma orada bir sıra vacib məqamları da vurguladı. Biz heç vaxt terora dəstək verənin yanında ola bilmərik. Biz Türkiyənin milli maraqlarını ayaqlar altına atanların yanında ola bilmərik. Biz Türkiyənin milli maraqlarını başqa güclərin şərtləri qarşısında belə deyək, sata biləcəyi adamlara. Və sonda bir dənə Hizbullah məsələsi vurguladı. Təbii ki, burada söhbət Hüdapardan gedirdi, Erdoğanın yanında yer alan. Amma ümumiyyətlə biz qısa bir təhlil aparsaq görərik ki, Sinan Oğan faktoru ola bilsin ki, ikinci turda məhz onlar millətçi kəsim olduğuna görə Erdoğanı dəstəkləsinlər. Bir dəqiqə vaxtımız var, zəhmət olmasa qısaca bu fikirə. Tamamilə doğrudur. Yəni, digər bir tərəfdən hər hansı bir artıq kökündən formalaşmış siyasi blok birdən-birə öz mövqeyini dəyişə bilməz. Təbii ki, Sinan Oğan milli məsələlərə üstünlük verən bir siyasətçidir, ağıllı siyasətçidir və əslində elə bu mayın 14-ü seçkilərində CHP kimi köhlü bir partiyanın uduzduğu bir mövqedə daha çox səs almaqla, məsələn, o gözlənilirdi ki, 1%, 2% səs alsın, 5%-in üzərində səs alsın. Üzərində keçməsi əslində sübut elədi ki, yəni tamamilə düzgün addımdır və növbəti etapda inşallah Türkiyə üçün, Türkiyə xalqı üçün xeyirlisi nədirsə Türk dünyası üçün. Xeyirlisi nədirsə, təbii ki, biz də onun olmasını arzuluyuq. Rəsmə, biz növbəti proqramlarda bu müzakirələrə davam etdirəcəyik. Təbii ki, burada bir sıra başqa diqqət çəkən məqamlar da var. Eyni zamanda İncənin bu prosesdən geri çəkilməsi, İncəyə yönəlik olan təhdidlər, bu məsələdə FETÖ məsələsi, Qərb məsələsi. Təbii ki, bunlar çox ciddi belə deyək, müzakirə mövzusudur, qəliz məsələlərdir, ziddiyyətli fikirlər çoxdur. Amma sizin də qeyd elədiyiniz kimi, bizim Azərbaycan olaraq, Azərbaycan cəmiyyəti olaraq bir arzumuz, bir istəyimiz var. Qazanan Türkiyə Cumhuriyyəti olsun, qazanan Türk xalqı olsun, qazanan Türk dünyası olsun və təbii ki, qazanan Azərbaycanın dostu olsun. Dəyərli izləyicilər, bizə ayrılan vaxt sona çatdı. Sabah eyni saatda görüşmək ümidi ilə sağlıqla qalın.